Bəstəkar Nadir Əzimov öz evimizdir də. Cavanlar çox tələsirlər, həm evlənməyə tələsirlər. Papa, xahiş edirəm, mənə inan. Meyxana da demək olmur, ona bir meyxana stilində nəsə yaradırlar, deyir ki, bəstəkaram. Hansı türkiyəli məşhur, onun mahnısı üçün Bakıya gəldi. Sənin gücünə bax ki, o burada müğənni gəlib Türkiyədən. Öz evimizdir, 5 may, Yeganə Cansaylin təqdimatında.